Salam əziz izləyicilər. Bu gün mövzumuz iş vaxtının götür təbəli barədə olacaq. Biz 2024-cü ilin yanvar ayında 5 günlük və 6 günlük iş həftəsi üçün hazırlanmış təbəl haqqında danışacağıq. Qanuna əsasən 6 günlük iş həftəsi üçün aylıq norma 5 günlük iş həftəsi üçün nəzərdə tutulmuş aylıq norma kimi hesablanmalıdır. İstisnalar təqvimində 5 günlük iş həftəsi normasında gündəlik 8 saat Şənbə günləri qeyri-iş günü tutulduğu üçün yanvar ayı üçün 151 saat norma nəzərdə tutulur. Bu təbildə 6 günlüklərdə 1-ci gündən 5-ci günə də 7 saat, 6-cı günlər isə 5 saat qeyd edilmişdir. Şənbə günləri iş günü olmadığından yanvar ayı üçün norma 154 saat çıxır. Bu da o deməkdir ki, 3 saat normadan artıq çalışmış olub. Bayram günləri dekabrın 31-i, 1-i və 2-si olduğundan 31 dekabr istirahət gününə təsadüf etdiyindən yanvarın 3-ü qeyri iş günü kimi sayılır. Eyni zamanda ardıcıllığın təmin olunması məqsədi ilə yanvar ayının 4-ü, dekabrin dekabr ayının 30-u ilə yanvar ayının 5-i, yanvar ayının 7-si ilə əvəz olunmuşdur. Ayın 30-u 6-cı günə düşdüyündən 6 günlüklərdə dəyişiklik olmur. Lakin 5-i 5-ci günə düşdüyündən 6 günlər, də günlər onlar əvəzdə bayramdan sonra ayın 4-ü istirahət ediblər. Baxın, tabloda göründüyü kimi 6 günlük iş həftəsi ilə çalışanlar ayın 5-i 5 günlük iş həftəsi ilə çalışanlar isə ayın 7-si işə başlayıblar. Bu səbəbdən 2024-cü ilin yanvar ayında 5 günlüklüklərdə və 6 günlüklər arasında fərq yaranmışdır. D bölməsində həmin ayda işə qəbul edilən işçi barədə qeydlər, E bölməsində həmin ayda əmək müqaviləsinə xitam edilən işçi barədə qeydlər, F bölməsində işçinin əmək müqaviləsinə əsasən əməl haqqı barədə qeydlər. C bölməsində, G bölməsində həmin ayda olan iş saatlarının norması barədə H bölməsində, H bölməsində həmin ayda işçilərin işlənmiş saatlarını İ bölməsində həmin ayda olan iş günlərinin normasını C bölməsində həmin ayda işçilərin işlənmiş günlərini K bölməsində işçilərin həmin ayda işlənmiş cəmi saatları L bölməsində AP bölməsinə dəyək. Aylıq tabel AR bölməsində işçinin gross tutulma, tutulmalardan əvvəl olan əmək haqqını, AU bölməsində isə işçinin net tutulmadan sonra olan əmək haqqı barədə rəqəmlər göstərilmişdir. May, iyul, sentyabr və oktyabr aylarında 6 günlüklərin iş vaxtı norması Beşgünlü iş həftəsi norm normalarından az olduğuna baxmayaraq istehsalat təqvimində beşgünlü iş vaxtı tətbiq olunmuş cədvəldə illik norma 1901 saat nəzərdə tutulmuşdur. Altıgünlü lərdə isə bu norma 1930 saat çıxır. Bu da illik 29 saat çox deməkdir. Əmək məcəlləsinin 96-cı maddəsinə əsasən iş vaxtının cəmlənməsi sütü 50 götürülərsə 29 saat artıq çıxır. Ona görə də vaxta mus salsan işçilərə iş vaxtının cəmlənmə üstötü aylıq götürülməyi daha rahatdır. Məsələn, işçi 6 ay işlədikdən sonra işdən çıxdıqda, əksər iş vaxtının cəmlənmə üstötünü illik hesablanan müəssəsələr 6 ayda işlədiyi artıq saatlara görə əmək haqqı hesablamırlar. Bu da inzibati xətalara səbəb olur. Eyni zamanda, təbeldə işçilərin iş vaxtları ilə bağlı formula hazırlanmışdır. İşçilərin ay ərzində işə gəlmədiklərinə görə saatlar avtomatik hesablanır. Bununla da hansı işçinin normadan artıq və az çalışdığı asanlıqla müəyyən etmək olur. Baxın, bir işçinin bir iş gününü silsək, işçinin işlənmiş iş saatları və məhsul haqqı qross və net gölməsində avtomatik dəyişir. Bu cədvəldə işçinin əmək haqqını da hesablamaq üçün formula hazırlanmışdır. Burada işçinin ay ərzində çalışdığı saatlar ümumi olaraq hesablanır. Yəni işçi normadan artıq işlədikdə avtomatik iş vaxtı normasından artıq saatların 2 misli miqdarında, az işlədikdə isə, yəni işə bəzi günlər gəlmədikdə qanunvericiliyə uyğun olaraq normadan az əmək haqqı hesablanır. Formu, formula elə hazırlanmışdır ki, 6 günlük iş vaxtı norması 5 günlük iş vaxtı normasına az olduqda, yəni may, iyun, sentyabr və oktyabr aylarında əmək haqqı tam şəkildə hesablanır. Eyni zamanda gecə növbəsində çalışan işçilərin əmək haqqı da gecə saatlarına görə 20% əmək haqqı əlavə olunur. Tabeldə əmək haqqından tutulmalarla bağlı formula avtomatik olaraq əmək haqqı 200 manatdan çoxdursa 300 manat tutulur. 6 manat üstəgəl 200 manatdan çox hissəsinin 3% dəsənfayə tutulur. 2% icbari tibbi sığortaya və 0.5% işsizlikdən sığortaya görə tutulur. Eyni zamanda tabeldə formula sətirlərinin oxunması üçün on off düyməsi yaradılmışdır. Siz də müəssisəniz üçün aylıq iş vaxtı çəti təbilinin əmək məcəlləsi, əmək qanunvericiliyinə uyğun hazırlanmasını istəyirsinizsə bizə müraciət edə bilərsiniz. Videonu bəyəndisə like edin. Əmək qanunvericiliyi ilə bağlı digər videoları izləmək istəyirsinizsə kanalıma abunə olun. Təklif və suallarınız varsa yazın. Diqqətinizə görə təşəkkür edirəm.